Bakı-Qəzax yolunun 26 km-liyi ndə yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyindən lent aza verilən məlumata görə 164 saylı marşrut xətti üzrə hərəkət edən Isuzu markalı sərnişin avtobusu aşıb. Nəticədə 8 nəfər xəsarət alıb, ölüm yoxdur. Yaralılar xəstəxanaya yerləşdirilib. Hadisə yerinə Baş Dövlət Yol Polisi İdarəsinin əməkdaşları cəlb olunub. Araşdırma aparılır.